Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Paralimpiyaçımız Vüsalə Kərimova Vətən Müharibəsi veteranı Vaqif Babazadə ilə ailə qurub. Axşam az xəbər verir ki, bir il əvvəl tanış olan cütlük Vətən Müharibəsinə görə toyu təxirə salıblar. Qeyd edək ki, Vaqif Babazadə müharibədəki qəhrəmanlıqlarına görə, Ağdamın azad olunmasına görə, şücayətə görə və hərbi xidmətdə fərqlənməyə görə medalları ilə təltif edilib.